Sizden ətərdir vəziyyət. Salamatçılıqdır. Salamun aleyküm. Axşamınız xeyir olsun. Gözün ətər qocalmışam. Bir ayın içində. Vəziyyət ətərdir. Yaxşısınız. Biz salamatıq. Allah'a şükürler olsun ki biz salamatıq. Görürsünüz də nə baş veririz. Görürsünüz də Biden geldi yenə. Biden geldi yenə. Ondan sonra Sokarı Müşahidə Şurası yaradıldı. İkvay Cabbarov Cənab Nazir Müşahidə Şurasının sədri seçildi. Rövqət Abdullayev də Allah canlarını sağ eləsin. Getdilər onlar da. Saatları qaldı mənə. Mənə qaldı saatları. Sonra buradan müraciət edirəm bəzi qurumlara və Dövlət Qaçqınlar Komitəsinə də müraciət edirəm ki, görürsünüz bunu? Görürsünüz? Bu mənim ərzəmdir. Ərzəm verildi. 2005-02-2020-ci ildə verilən ərzədir. Cavabı nələ almamışam, amma başqa qurum bir dənə ora verməmişəm. Deməli, vermişdim, bütün qurumların hamısına vermişəm. Cənab prezidentə, birinci vice prezident aparatına, ondan sonra baş nazirə, İqtisadiyyat nazirinə, Hikayə Cabbarova cənab nazirə, Avaki keçmiş baş prokuror Zakir Qarolova, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi cənab general polkovnik hörmətli Əli Nağıyevə, buradadır. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası, Azərbaycan Respublikasının Təhsil Nazirinə, nəsə bütün qurumlara vermişdim. İndi bu ərizələrin gələn cavabları biraz izah edim sizə. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinə cavab gəlib. Gəlibdir ki, deməli, Bakı şəhər Binəqədi rayonu Ceyhan Hacıbəyli küçəsi 150 adının bir saliyyat takanası otaq 309-da vətəndaş Bayram Hacıyev. Müraciətiniz aidiyyatdır üzrə göndərilməsi haqqında. Hörmətli Bayram Hacıyev, Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinə daxil olmuş 05.02.2020-ci il tarix müraciətiniz daxil olma qeydiyyat 02.02.2020-ci il nömrəliyiblər. Maliyyəti üzrə baxılması üçün vətəndaşların müraciəti haqqında Azərbaycan Respublikası Qanunun 7.10-cu maddəsinə əsasən 18.2.2020-ci il tarixli kodla, nömrəli məktubla aidiyyatı üzrə Azərbaycan Respublikası Təhsil Nazirliyinə, Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə, Azərbaycan Respublikası Mərkəz Seçki Komissiyasına, Füzuli rayon icra hakimiyyətinə. Deməli, bunlardan hansından biz? Füzuli rayon icra hakimiyyətindən cavab gəlməyibdi, yəni İqtisadiyyat Nazirliyi də bu məktubu yollayıbdı. Görürsünüz, nə gözəl məktubdur. Dövlətin gerbinə baxın, nə gözəldir, baxın. İnsana, vətəndaşa və belə qiymət verirlər. Sağ olsunlar. Bu da nədir? İqtisadiyyat Naziri cənab Hikayə Cabbarovun yenidən qurma layihəsi cənab Prezident Ali Başkomandanın siyasi mövqeyinə sədaqətliydi. Fikir verin, dövlətinə, millətinə, xalqına papera olmaq lazımdır. Bu bir. Hələ ki, aidiyyatı üzrə Füzuli rayon icra hakimiyyətinə cavab gəlməyib. Səhiyyə Nazirliyi başqa cavab gəlməyib, amma Səhiyyə Nazirliyinin mənfəqiliyin yoxdur. Çünki nə qədər məcburi köçkünləri problem var, yönətmişik, sağ olsun da kömək edir. İndi təbibdədir də səhiyyət. Mərkəz Seçki Komissiyası yatıbdır, onlardan da xəbər yoxdur. Təhsil Nazirliyinə verdiyi məktub, budur məktub. Haradan gəlib? Azərbaycan Respublikasının Təhsil Nazirliyinin 10 sayılı ərazi maliyyə hesablaşma mərkəzində, Tərtərdə yerləşir. Tərtərdə yerləşən mənim cənab prezidentə ünvanladığım ərizənin cavabı mənə yollayıbdır. Tərtərdə otururlar. İnanırsınız, bunların hamısı da yalanlardır. Elə bir dənəsi yalanın deyim də sizə. Yalanın deyim də. Heç bir də araşdırma aparmıyıblar. Yalandan özləri cənab başçının, yəni Füzuli rayon başçının tapşırıqlarını yerinə yetiriblər. Oxuyacağım, sadəcə olaraq gəldim ki, biraz başınızı qarışdırıb. Bu da bizim dövlətin qurumlarından biri olan, bizim ürəyimiz, bizim sığınacağımız olan Dövlət Təhlükəsizlik Xidmətindən gələn məktubdur. Baxın, görün nə gözəl məktubun. Səsə baxın, bax, Dövlət Təhlükəsizlik Xidmətindən də Azərbaycan Respublikasının Baş Prokurorluğuna yollanılıbdır ki, mənim müraciətimə cinayət işi açılmalıdır. Zakir Qarolovun vaxtında açılmayıbdır, gizləyiblər mənim ərizələrim. Dövlət Təhlükəsizlik Xidməti Baş Prokurorluğa yollayıbdır ki, baxın vətəndaşın müraciətinə, niyə baxmırsınız, baxmayıblar, hələ də baxmayıblar. Vətəndaş Bayram Hacıyev tərəfindən Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məktub baxılmaq üçün ünvanınıza göndərir. Nəticəsi var da müraciətin müəllifinə məlumat verməniz xahiş olunur. Heç bir məlumat verilməyibdir. Bir daha da Dövlət Təhlükəsizlik Xidmətinə təşəkkür edirəm ki, bizim məktubumuz
cevap belə gözəl cevap verir. Sonra hesablama palatasından görürsünüz biz nətər işləyirik. Bunun bizə nə görürsünüz? Haqq ədaləti bərpa edirik. Cənab prezidentin siyasi kursuna sədaqətli olmamızı göstəririk və məcburi köçkünlərin problemini deyirik, yazırıq və cavabını da alırıq. Bu da hesablama palatasından gəlir. İndi hesablama palatasının cavabıdır. Baxın, görürsünüz. Hesablama palatasından deyilir ki, vətəndaş Aziyev Bayrama və Azərbaycan Respublikasının Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarət Xidmətinin rəisi cənab Xəqani Rzayevə yönəldilir. Azərbaycan Respublikasının Hesablama Palatası Füzuli rayonundan olan məcburi köçkün Aziyev Bayram Nazimoğlu tərəfindən daxil olmuş şikayət ərizəsi vətəndaşların müraciəti haqqında Azərbaycan Respublikasının qanunun 7.10-cu maddəsinin tələblərinə uyğun olaraq baxılması üçün sizə göndərdi. Nəticələri barədə Hesablama Palatası və şikayətçiyə məlumat təqdim edilməsi xahiş edirik. Qoşma 7 vərəqə 1 nüxsə. Hörmətlə Vaqif Həsənov yollayıbdır. Hələ ki cavab yoxdur. Cavab yoxdur. Hörmətli Vaqif mənim xahiş edirəm. Bu Azərbaycan Respublikası Maliyyə Nazirinin Dövlət Maliyyə Nəzarət Xidmətinin rəisi bir balaca sirkənir. Çünki analitikalara görə-görə özü elətdirir. Özü bilir mən nə deyirəm. Analitikada bilirsiniz də dövlətin büdcəsinin görülməyən işlərə yönəldirlər və kağız üzrə yazırlar, yoxlanırlar, maliyyəni götürüb aparırlar, milyonlarla maliyyə. İndidən milyonlar axtarır. Axtarmaya ehtiyac yoxdur, axtarmağa şərait yaradırlar ki. Və bir də Dövlət Təhlükəsizlik Xidmətinin katibliyinin rəisi Samir Sultanova buradan sizə təşəkkür edirəm. Buradadır, sağ olsun, var olsun Dövlət Təhlükəsizlik Xidməti. Bizim dövlətimizin, bizim sığınacağımızın. Sonra bir daha da buradan da Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin aparatın rəhbəri Ayaz Əliyevə də xüsusi təşəkkür edirəm. Buyurun, xüsusi təşəkkür edirəm. Bizim məktublarımızı nəzərdə Hesablama Palatasında dedik. Dövlət Qaçqınlar Komitəsinin sədri Rövşən Zayevə müraciət edirəm. Hörmətli Rövşən müəllim, bizim ərizələrimizə niyə cavab vermisiniz? Ev istəmirik, pul istəmirik. Çünki vəddər, vəddər o qədər verdiniz ki, hamısını Allah biz bizə, Allah canını sağ edirsiniz. İndi biz sizin cavabı gözləyirik. Bax, deyirsiniz ki, bax bu günləri, 2 gün bundan qabaq götürmüsünüz, Dövlət Qaçqınlar Komitəsində tədbir keçirilib. Tədbirdə bəzi vətənpərvər oğlanları, vətənə canım bu, vətəndə biz erməniyik, de mən erməniyəm, mənə olmaz. Rövşən müəllim deyir ki, sən ermənisən. Bizə olmaz, bizə bir balaca nəsə bir xatirə kimi bir dənə kağızda da olmaz, biz heç nə eləməmişik, biz bir dövlət üçün heç nə eləməmişik. Götürürsünüz elə adamlara mükafatlar verirsiniz ki, onun heç dövlət qulluğunda imtihandan keçmir. Bir Rövşən qızayı, oxu, bir bax gör o kimlərə verirsən. Mənə verdiyin, bax bu idi. Eva bu idi. Bunu da çıxartıram, görsədirəm ki, bax görsünüz. İndi bunu mən özüm belə büküb qaytaracağım özünə. Mənə ehtiyac yoxdur. Mənə bir dənə indiyənə kimi bunu vermişdi. Deməli, belə bir şey vermişdi. Eva bu, buyur. Görsünüz. Bu çocuk mərzanlıdır. Mənə vermişdi ki, ala bunu sənə xatirə verir. Bununla mənə şəkil çəkdimədiniz. Nə dediniz ki, lazımdır, sonra çəkdim. İndi mən də bunu qoyuram bax bu kağızın içinə. Eva bunu. Bax, qoyuram bura. Bax, de bura. Qoyuram bura. Mənə lazımdır. Mən hədiyəniz lazımdır. Siz mənə almadınız. Başqa işə deyil. Bir də bunu qoyuram. Bax, bunu qoyuram. Çünki sizin ətrafınızda bunlardan çoxdur. Bilirsiniz, nədir bu? Dinozavrlar. Bir də belə bir şey qoyuram. Bir də bunu qoyuram. Deyə bu, it. Bunlarda dövlətimizin məcburi köçkünlərə ayırdığı bəsaiti yardımı basıb yiyən itlərdir. Babı itlərdir. Bu da yığılıb, hara yığılıblar? Yığılıblar Dövlət Qaçqınlar Komitəsinin mərkəzi binasına. Deyə bax bunlar. Bunları da ləv eləmək lazımdır. Bunlardan səbu ikimisi var. Dağlı Məclis İstimar Departamenti var. Bir də burada müraciət edirəm Dövlət Qaçqınlar Komitəsinin aparatı rəhbərinə. Çünki mən burada görürəm oranın sədrinin əhəmiyyət vermir, bizə düşmənçilik edir. Deyir, Bayram Aziyev erməndir. Rövşən Zayev deyir ki, Bayram Aziyev qabaq deyirdi mənim qardaşımdır, indi də deyir Bayram Aziyev mənə erməndir. Mənə deyir erməndirsən sən. Niyə? Haqqı deyirəm, düz deyirəm. Düz danışanı erməni eləyirsiniz, hə? Eləyin erməni. Aparatın rəhbəri hörmətli Eldar Zeynalova müraciət edir. Hörmətli Eldar müəllim, bir araşdırın görə bu köçürülmələ bağlı bir jetlərin müdürləri düşüb də qəsəbə evə, vətənə dönürsə, nə bilim nə dönürsə, bunu hansı əsas deyirlər, necə edirlər, hansı bir Nazirlər Kabinetinin ya və nə bilim, Rövşən Rzayevin yaratdığı siyahına gedirlərsə, Zeyv mənə edir, mən onu
qəbul etmirəm. Şəxsən bir keçmiş köçü üçün mən qəbul etmirəm. Rövşən Rzayev mənə erməni deyib ki, sən ermənisən. Sən ermənisən, Bayram Aziyev. Sən ermənisən. Baba mənə deyib, sizə o sözü. Mənə deyib ki, sən Bayram Aziyev ermənidir. Bu mən dolum eləyəm. Oldu mu? Allah köməyiniz olsun. Eldar müəllim, bir araşdır görə bunları, bu siyahıları kimlər götürür? Kimlər? Mən ölməmişəm, ha, görsünüz gəldim. Və hər gün canlı yayınla danışacağam. Rövşən Rzayevə də burdan müraciət etdi demək istəyirəm ki, mən erməniyəm, eləmi? Erməniyəm mən? Olub elə. Bu da Rövqən Abdullayevin saadıdır, ha, bax. Ha, görsən, saadıdır. Verib mənə qoy vurmuşam. İndi Rövqən Abdullayev getdi İngiltərəyə. Rövşən Rzayev, sənə xahiş edirik. Bizə erməni deyim sən də. Oğlum mən erməni. İndi erməninin sualına cavab verin görüm. Milyonlar anı. Sağ olun.